Növbədən kənar prezident seçkilərini izləmək üçün ölkəmizdə səfərdə olan Montenegro Mərkəz Seçki Komissiyasının sədri Nikola Mugosanın rəhbərliyi etdiyi nümayəndə heyəti də Mərkəzi Seçki Komissiyasında olub. Qonaqlara seçkiyə hazırlıq barədə məlumat verilib. Montenegro müşahidə missiyası Azərbaycanda keçiriləcək prezident seçkilərinin şəffaf baş tutacağına əminliyini bildirib. Görüşümüz çox faydalı keçdi. Sədr Məzahir Pənahov bizi Azərbaycanın seçki sistemi ilə tanış etdi. Həmçinin, bizə beynəlxalq müşahidəçilərin vəzifələri və hüquqları haqqında məlumat verdi. Seçki günü biz prosesi yaxından izləyəcəyik. Seçki məntəqələrində müşahidə aparacaq.